Bakıda avtomobil kaçırıldı. Sonra məlum oldu ki, həmin şəxs bir deyil, bir neçə avtomobil kaçırıb. Kaçırdığı avtomobilləri isə hissələrə bölərək satıb. Sabunçu rayonu Ramana qəsəbəsində yaşayan paytaxt sakini Kənan Qarayevin məxsus VAZ 2107 markalı avtomobili uğurlanıb. Zərər çəkən bu barədə ərazi üzrə Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinə şikayət edib. Sabunçu rayonunda yaşayan daha 3 nəfər oxşar məzmunlu şikayətlərlə polisə müraciət edərək, müxtəlif vaxtlarda onların da istifadəsində olan eyni markalı avtomobillərin qaçırıldığını bildiriblər. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən uğurluq hadisələrini törətməkdə şübhəli bilinən paytaxt sakini Hacı Məmmədov qısa zamanda tutularaq istintaqa təqdim edilib. O törətdiyi qanun pozuntularını etiraf edərək ümumilikdə 4 avtomobil qaçırdığını və həmin nəqliyyat vasitələrinin ehtiyat hissələrini sökərək satdığını bildirib. Hacı Məmmədov ifadəsində Sabunçu rayonunda bir market və bir evden uğurluq etdiyini de itiraf edib. 07 uğramışam. Bir tane ağ, iki tane kırmızı, bir tane qara 07. Bir aparmışam. İçindekilerini çökmüşam da. Bəzilərini demir. Faktla bağlı 12-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Sabunçu rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Hacı Məmmədovun ətrafında əməliyyat axtarış və istintak tədbirləri davam etdirilir. Onun əməllərindən zərər çəkən başqa şəxslər varsa 102 zəng mərkəzinə və ya Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinə müraciət edə bilərlər.